sadəcə oradan bir qeyd demək istəyirəm. Deməli, Gəncə bütün ölkəmizin, yəni ürəyidir də, belə deyək, döyünən ürəyidir və bir çox şeylər Gəncədən başlayıb, bu hamımıza bəllidir. Gəncə ilə bağlı orada bir dənə məsələyə orada diqqət çəkin Nəriman Əsənzadə. Tapsam ona bir də. Aha, deyir ki, deyim bir şeyi də burada haqq üçün 100 il Gəncəlilər cərimə verdi bir Gəncə adını yaşatmaq üçün. Bu nədir? Deməli, bunun tarixçəsi bilməyənlər üçün olsun informasiya, bilənlərə də təkrar. Gəncə nə zamansa, məlum zamanlarda Yelizavetpol adlanırdı. Amma Gəncə sözünü deyənə də cərimə var idi. Əməlli başlı cərimə. Orada da cəmaət yığılırdı. Biraz bəylər təbii ki, dəstək olurdu köhnə, yəni şəhərin biraz nüfuzlu adamları. Sevə-sevə pul paylayırlar. Gəncə deyirdilər, pulu verirdilər. Gəncə deyirdilər. Bu da bir etiraz əlamətlərindən biri idi.